Nisazade, 20 litre süd veren simental inəyi necə yemləndirməliyik? 20 litre süd veren simental inəyi bu birinci qarında veya ikinci qarında burada fərqlidir. Və laktasiyanın hansı dönəmindədir bu da fərqlidir. Amma ümumi bir şey deyə bilərəm ki, ümumiyyətlə qüvvəli yem, çiğ xam mallardan düzəldilən qüvvəli yemin 1 kilosu 2 litre süd üçündür. Yəni 20 litre süd verirsə siz ona 10 kilo mütləq qüvvəli yem özünüz hazırlayıb verməlisiniz. 10 kilo qüvvəli yemin içində də yəni 6-7 kilosu dənəvər yemlərdən, arpa, buğda, qarğıdaldan olmalıdır. Bir 3 kilosu da proteinli yemlərdən. Ən aşağısı bir 1 kilo soya şurotu varsa simişkanın küsbəsindən 1 kilo, bir 1 kilo da yəni rahat həzm oluna bilən, məsələn ən yaxşısı, ən ucuzu da kəpəkdir. Kəpək, buğda kəpəyi istifadə edib belə bir rasyon düzəldib verə bilərsiniz. Çox sağ olun. Mahir Mehdizadə Bərdədən yazır bizə. Deməli bir inəyi alıb hekayə belədir ki, bir inəyi alıb, bəli, gecə yatanda səhər malın içində mahir gedib baxıb görür ki, mal suyun içindədir. Bəli. Soyuqluğa qarşı, soyuq dəyməyə qarşı müalicə eləyib. Bəli. Amma elə bir ki, tərriyir də heyvan gecə. Onun səbəbini soruşur. O, əgər heyvanlar açıqdırsa, açıqdırsa, indi boğazından bağlı deyilsə, ola bilsin ki, heyvanlar qruplaşma, sosiallaşma deyilən bir şey var heyvanlarda. Qıraqdan gələn heyvanın öz qruplarına qəbul eləmirlər. Çox vaxt onu tölənçində qovalayırlar. Yəni heyvan o qədər dalına düşüb qovalayırlar ki, heyvan tərləyir. Bir mexaniki olaraq yəni hərəkətdən tərləyə bilər. Bir də ki, heyvanlarda sinir humoral tənzim pozulduğu zaman, yəni bayaq dediyim kimi yenə proteindən çox enerji ilə yemləndiyi zaman, yəni yem balansı pozulduğu zaman, bir də ürəyində bir problem olduğu zaman heyvanlarda tərləmə baş verir. Yəni ürək zəifliyi olduğu zaman. Yəni insanlar kimi də bunlarda. Yəni onlarda da ürək var, böyrək var, qaraciyər var. Düzdür, yem rasion fərqlidir, mədə bağırsaq həzm sistemi fərqlidir. Amma qalan şeylər hamısı prinsip eynidir. Yəni Allah Taala eyni yaradıb. Onun da hissləri var, o da ağrıyır, o da hətta heyvanlarda da təzyiq ola bilər, temperatur ola bilər, nə bilim, heyvanlar da paralış ola bilər. Heyvanların da ürəyi ağrıya bilər. O ürək zəifliyinin əlamətidir. Ola bilsin ki, perikardit var, ya hansısa bir ürək xəstəliyi var. Bir də bir şeydən ola bilər. Heyvan məftil udanda və yaxud mismar və yaxud məftil udanda. O bəzən yemək borusundan keçir, ağciyərə batır. Yəni ilişir qalır orada. İndi onu bir şey olsa məsələn bilmək olar da, bir aparataza da salıb bilmək olar, amma mən onu şahid olmuşam. Heyvan öləndən sonra kəsib baxmışıq ki, deməli mismar keçib yemək borusundan keçib ağciyərinə batıb qalıb orada. Heyvan tənəffüs edəcən ağciyərin orası infiltrasiya eləyib, yəni ağciyərində şey həcm azaldıqsa oksigen alıb verə biləcək həcmi. Qaz balansı pozulanda, yəni qanın osmotik təzyiqi pozulanda tərləmə baş verir. Bax ondan da ola bilər, məftil yeyib ola bilsin və yaxud mismar udub, belə şeylərdən ola bilər.